Lənkərandan tə, təsəvvür edin ki, e, müraciət ediblər ki, çəkə. Bu bizim binamız pis gündədir. Bu e, bizim binanın bloku pis gündədir. Gəlin təmir eləyək. Bunlar da eləmə tənbərlik. Yığıblar ustaları gəliblər bloku təmir etmək əvəzinə söküb dağıdıb pis günə qoyub çıxıb gediblər. İndi sakinlər deyir ki, yəni, əvvəlki vəziyyət bundan yaxşı idi. Niyə olub belə? Nöşün belə eləyiblər? Gəlin baxaq. Birinci bax buların altından çəkirlər də bunu. Birincidir. Bunlar hələ indiyə kimi qalıb. Bu çox pis vəziyyətdir. Bunu görürsüz, bax bunun kimi də bir patdalıb evə girir. Evə yürü, evdə batıraq. Rəsətkalara eşi kraskalamırlar. Rəng də budur da belə rəng vurublar. Yarımçıqdır. Səliqəsiz eləyiblər. Ən pis olduğu üçün romant eləmiş. Aparılan təmir işlərindən narazı qalan bu sakinlər Lənkəran şəhəri Həzastosov xiyabanında yerləşən birinci binanın sakinləridir. 200-ə yaxın sakinin yaşadığı bu bina da təmir bərpa işləri sonuncu dəfə 4 il bundan əvvəl aparılıb. Bir müddətdir ki binanın giriş hissəsi və daxilində rəngləmə işləri görülür. Sakinlərin müraciəti əsasında sözü gedən ünvana gəldik. Gördüyüklərimiz biz də təəccübləndirdi. Bir aydır ki, Həzastosnov xiyabanında yerləşən bir saylı binada təmir işləri aparılır. Əgər buna təmir demək olarsa, işlər səliqəsiz və yarımçıq görülüb Bu yerdə bu atalar sözündən istat gətirmək yerinə düşər. Görünənkəndə nə bələdçi? Yarımçıq və səliqəsiz rənglərlə pülləcənlər, dəmir məhəccərlər, divarların alabəzəy halda olmasa, təmir işlərinə həyata keçirən aidiyyəti təşkilat narahat etmirmi? Binanın ümumilikdə beş giriş hissəsində analoji vəziyyət hökm sürür. Yarımçıq iş. Heç görüm o adam indi probranı, promaçım baxır. Evində belə iş görə, səliqəsi. Eləyir, eləyirlərsə, bunu səliqəli eləsin. Heç olmasa 5-6 il keçsin, 10 il keçsin. Buna nəzarət olmalıdır. Axırı ki, biri isə bilisə, buna sərancan verib bax. Sərancan veribsə, gəlib baxmalıdır. Nə eliblər, nə eləmirlər. Niyə bu qalıb? Əgər gözlədik, bunu gözləmək lazımdır. Əgər iş qutarıbsa, bunlar təmizlənməli. Qutarmırsa, desin axı, biz qutarmamışıq. Bunun üstündən yenə rəng çəkirik, bir dəfəlik təmizləyəcük. Bu o da tam başqa. Binanın daxilində köhnə, sınmış, salxaq taxta pəncərlər elə olduğu kimi yerində qalıb. Rənglənmə işlərinə baxanda burada çalışanların qeyri-peşəkar olduğunu müəyyən etmək elə də çətin deyil. Sakinlər səliqəsiz və natamam təmir işlərini görən iş icraçılarından binada aparılan işin sonuza qədər görülməsini tələb etsələr də onlara işlərin təhvil verildiyi bildirilib. Rəng vurublar vuru aşağısı altı qırmızı, üstü ağ. Ala bula, ala bula, heyvan İdaşanlar pis gündədir. Rəng kelebelək olub üstə işte, pis günə qoyubla gəldi bura açın sizə deyim. Giyəcəyi də de, piyakan nə gündədir. Nə qədər adamlar orada yığılıblar. Bir də ona siment tökün piyakanı düzəldinəsə məsəl. Qatı yenə alıb vurub ora. Getdi də yalmıçellər də. Dilləri eləmişi qutardı. Tamil də vermişi. Biz də bina sakinlərinin haqlı narazlığının həlli istiqamətində aidiyyəti qurumlarla dəfələrlə əlaqə saxlayıb məsələyə aydınlıq gətirməyə çalışsaq da, heç bir cavab ala bilmədik. Ümid edirik ki, sözü gedən binada apardıqları dırnaq arası təmir bərpa işlərinə verilişimiz vasitəsilə baxıb yarım qalmış işlərini tamamlayarlar.